sözləri həyatda sınanmış, müdrik və nəsihətli fikirlərdən ibarət olub, mənəvi və əxlaqi dəyərlər daşıyır. Gündəlik həyatımızda da bəzi hadisələrlə bağlı tez-tez atalar sözlərindən istifadə edirik. Bəs görəsən, şəhər sakinləri daha çox hansı atalar sözlərindən istifadə edir? Ağlıma gəlmir, əslində. Belə deyim də, reallığını yaşadığınız, təsdiqini tapan atalar sözləri olub, məsələn, hə, bu, məsələn, buna aiddir, deyirik. Məsələn, məsləhətli don gen olar. Bunu deyirəm ən çox. Atalar üçdən deməz, yəni, bunu deyirəm həmişə. Yəni, başqa ağlıma gəlmir. Bildiyiniz başqa atalar sözləri? Çoxdur. Prosta yadıma düşmür. Ümumiyyətlə, daha çox öz sözlərimdən istifadə eləməyə çalışıram. Alim sözlərinə fikir verirəm daha çox. Ən çox istifadə elədiyim söz, burdan hamı salamlayıram əvvələ. Ən çox istifadə elədiyim söz, bir sübutla 40 alimi yendim, amma 40 sübutla bir cahili yenə bilmədim. Bu çox gözəl sözdür, həqiqətən də. Dəyərli alimlər demişdi, Yunan alimi, səhv eləmirəmsə. Bəs atalar sözləri bilirsiniz, sevdiyiniz atalar sözü var? Əlbəttə, mən ingilis dilində atalar sözləri öyrənmişəm, öz dilimizdə də çox atalar sözü bilirəm. Hansıları bilirsiniz? Müəyyən, çoxu, diləncin torbası da olmaz, bu da çox istifadə edirəm. Yəni, dosta aid atalar sözləri və s. və s. ilaxır. Çox atalar sözlərimiz var, maşallah, dilimiz çox zəngin dildir. Həyatda öz sübutunu tapmış atalar sözlərindən hansıları deyərdiniz, yəni şahid olmuşsunuz? Bütün atalar sözləri mən deyərdim ki, öz sübutunu tapıb, hətta sübutunu tapmayan atalar sözlərindən bir dənəsini deyə bilərəm ki, şad günü... Yox, atalar sözü deyildi onu, çaşdım. Nəsə, bu qədər. Bəli, edirəm. Əsasən, sən dost-dosta təngərək ən məşhur olanlardan odur. Zaten ixtisasımla dolayı filologiyada oxuyuram. Bizdə həm dərslərdə, həm də dərsən kənarda bu sözləri daha çox rəyət edirik. Məsələn, bir məsəl çəkmək lazım olanda artıq, necə deyirlər, rayonlar yerlərindən və yaxud başı şövələrindən olsun, yəni elə bir klasik sözlər yoxdur, atalar sözlərindən misal çəkib, qarşımızdakını daha da inandırıcı göstəririk. Bəs reallıqda öz əksini tapdığını düşündüyünüz atalar sözləri, məsələn, rastlaşdığınız, hə, bu atalar sözünə uyğundur dedik. Bəli, var. Məsələn, yalancı növ yanında heç kim inanmadı. Bir insan bir neçə yalan deyənə sonra artıq onun doğru dediyinə belə inanırsan da sən, yəni ki, ya bu yalan deyirsən, yəni heç vaxt onu inanmırsan ki, bu doğru danışır. Bəs ən sevdiyiniz atalar sözü? Elə yalancı növ yanında heç kim inanmadı, el gücü, sel gücü bu şəkildə. Son günlərdə istifadə edirəm bəli. Ən çox hansı istifadə edirsiniz? Su axar, çuxurum tapar. Bəs həyatda reallığına rastlaşdığınız atalar sözləri, məsələn, hansılar olur? Su axar, çuxurum tapar. Başqa, o da olmayan, su çıxmaz. Ən sevdiyiniz hansıdır bəs? Su axar, çuxurum tapar. Nə bilim, belə yəni vəziyyətə görə də dəyişir. Hansı atalar sözlərini bilirsiniz? Çox var. Nə bilim, belə indi yadıma düşə bilməz. O, yəni, duruma baxır da. Duruma görə dəyişir, belə deyil. Bilirlərinizdən deyil, hə? Nə bilim, indi yadıma düşməz. Məsələn, məsələn, üçün mənim dostlar gündə tanınar falan. Nə bilim. Yox. Çörək bol olsa başlılmaz vətən. Başqa, sevdiyiniz atalar sözlərindən? Dostlar gündə tanınar. İstifadə edirsiniz günlük həyatınızda? Bəzən hə, bəzən yox. Bəli. Hansı atalar sözünü? Dostlar gündə tanınlar. Bəs ən sevdiyiniz atalar sözü? Elə odur. Həyatda reallığını öz gözlərinizlə şahidə olduğunuz, yəni hə, bu elə atalar burada yaxşı deyib dediyiniz bir atalar misal olub? Bəli. Hansı olub? Aç toyuq, yuxuda darı görür. Hərdən. Ən çox sevdiyiniz atalar sözü hansıdır? İndi deyə bilmərəm. İmtihandan çıxmışam biraz. Bildiyiniz atalar sözlərindən bir ikisini deyə bilərsiniz? İndi yox, yox. Bağışlayın. Nə deyim oğlu? Ən çox işlətdiyiniz atalar sözü hansıdır? Ən sevdiyiniz? Olaq bilmərəm. Türkün məsəli. Necə deyim, atalar sözündən? Sizcə ən... Bəyəmdə, sizin üçün daha dəyərli olan atalar sözü var, yəni o misal həqiqətən sevirsiniz və həyatınızda yaşamışsınız. Belə bir heç pis çıxmazdırsan, eşşək palçığa bir dəfə batar, sonra, necə deyim sənə, türkün məsələni dediyim,
Onu bir sən sırazı kızım deyən bilirəm de. O yere momenti yarır, onu yere deyəsən de. Onu belə deyən bilirəm axı, işlətdiyizə deyəsən o sözü. Ən çox istifadə elədiyiniz atalar sözü var bəs? Ən çox istifadə elədim. Mən bilmem valla, necə deyim. Resetinliyi seçirəm belə. Yox, olur ama ki, momenti alınanda deyirəm de, ben əsi deyən bilirəm.